daha əvvəlki tək sevə bilmirəm. Elə bil qəlbimə sazaq düşübdü. Bəlkə bacarmıram mən heç sevməyi. Sevgin niyə məndən uzaq düşübdü. Qıfıl ürəyinə olmadım açar. Sənin ürəyin də geniş deyilmiş. Xoşbəxtlik pul kimi hey məndən qaçar. Ən uzun yol sənə gələn yol imiş. İndi də yorğunam bu yollar kimi. Sanki bu dünyanın yükün çəkirəm. Gecikən mənası sağ ollar kimi ömründən bir anlıq ötüb keçirəm. Ömründən bir anlıq ötüb keçirəm.